Salam. Rəşid Rəşidov, Ali Kaspiyan firmasının Azərbaycanda proyekt koordinatoru. Biz Azərbaycanda ağır tonajlı iri qabarlı yüklərin daşınmasında məşğul oluruq. Neft-qaz sahəsində xüsusən əsas klientlərimiz SOKAR, BP üçün böyük layihələr. Azərbaycanda rekord olan 527 tona yaxın daşımanı biz həyata keçirdik 2018-ci ilin oktyabr ayında. Və bizim üçün böyük bir şərəfdir, qürur hissi duyururuq. Nə qədər inşallah yerli firma olaraq, İngiltərə firma mənşəli firmadır, amma yerli firmayıq. Biz %100 məsul məsuliyyət cəmiyyəti və yerli kadrların yetişirilməsinə önəm veririk bu xüsusi sahədə. Çünki bizim gördüyümüz işlər xüsusi spesifik işlərdir. Onun üçün Azərbaycana yerli kadrlara bərabər bir tövbəmizi verməyə çalışırıq. İnşallah daha güzel layihələrdə görüşmək üzrə. Sizə bir məsul göstərim. Bu layihədə bizim daşımalı yerli. Bu layihələ baxın. Bu stripper 34 metr uzunluğunda olan 127 tonlu layihəsə Heydər Əliyev Neft Emalı Zavodunda modernizasiya rekonstruksiya layihəsi çərçivəsində daşımaları həyata keçiririk. 527 tona qədər rekord daşımadır Azərbaycanda və şəhərin içində Zığ portundan Nihayət Mikayəliyev küçəsinə qədər olan yolu biz gecə vaxtı yolların bağlanması, 2 aylıq yol araşdırmalarından sonra biz onu həyata keçə bildik və hərəkətlə vaxtında problemsiz yerinə yetirə bildik. Не пытаясь изменить своих сотрудников и исправить ваши ошибки. Пытаясь опротивить средств. Еще одно выражение английское, которое мне очень нравится. Постарайтесь во всех трудностях, на какую работу была продажа инженер компании «Сбернефть», потом я стал лаборантом и потихоньку шел к своей мечте стать химиком технологом. Я дошел до него. Sərgi çox gözəl təşkil olunub. Biz bu Fluq şirkəti ilə də əməkdaşlıq edirik. Onlarda həmişə yeni-yeni məhsullar olur. Çox keyfiyyətli məhsullardır. Bir çox cihazlar bu şirkətdən almışıq və razıyıq. Çünki bu günə qədər də artıq 4 ildən çoxdur ki, çox müvəffəqiyyətlə istifadə edirik. Yəni çox yararlıdır. Sərgi də gözəldir. Əladır, söz ola bilməz. Yəni hər gələndə müasir şeylər görəndə adam bilir ki, hə, inkişaf var. Əhlaşmaq lazımdır. Mən demək olar ki, sərginin heç birisini buraxmamışam. Çünki maraqlı şeylər çox olur, ona görə də daim iştirak eləmişəm. Yer gəlmişkən də buradan həmişə özləri göndərirlər müvvətdən mənimizə. Nə oldu o sesiyə ilə bağlı? Bugün biz mühəndislərdən gələcəklə uğurlu mühəndis olmaq üçün çoxlu məlumatlar aldıq. Bu sərgidə iştirak etmək istəyirdim və universitetimizin təşkilatçılığı ilə iştirak elədim, çox məmnunum. Kim təşkil eləyib, zəhmət olmasa? Sessiya İTS Kaspiyan şirkəti tərəfindən təşkil olunub, yəni ki, sərginin təşkilatçıları İTS Kaspiyan şirkətidir və bu sessiyanı da təşkil edən İTS Kaspiyan şirkəti komandasıdır. Məqsədiniz nə idi? Məqsədimiz Azərbaycanda təhsil almış və xaricdə yaşamış və ya yaşamasa da xarici şirkətlərdə çalışan həmvətənlərimizi bura gətirib, burada olan gənclərimizə onları təqdim etmək və onların, yəni ki, bu sahədə stimullaşdırmasına bir səbəbdir. Yəni, budur. Neçə gün davam edəcək bu sesiya? Bu sesiya indi bitdi bizimkilər. Haradasa bugün üçün yarısı üçün ikinci bir sesiyamız olacaq, Women in Power. Ondan sonra bitməlidir.